aparıcı Zaur Bəxşəliyev sosial şəbəkədə yeni paylaşım edib. Big Az xəbər verir ki, onun xəstəxanada çəkilmiş fotosuna belə şərh verib. Heç vaxt öz dərdimi deməmişəm, heç vaxt da deməyəcəm. Qoy o məndə qalsın, əsas siz yaxşı olun. Allah hər kəsə şəfa versin, biz də onların içərisində. Şükür, hər şey yolundadır. Onun fotosu izləyicilərin üzülməsinə səbəb olub. Onlar Zaura Allahdan şəfa diləyiblər. Qeyd edək ki, Zaur mədəsində yaranmış problemə görə həkimə müraciət edib.